SİDO konvensiyası 1979-cu ildə ərsəyə gəlib, amma bir beynəlxalq sənəd olaraq 1981-ci ildə artıq tanınıb və ara qeyri-formal dildə buna daha çox qadın hüquqlarının konstitusiyası, beynəlxalq konstitusiyası deyirlər. SİDO BMT-nin 10 əsas müqaviləsindən biridir, 10 əsas sənədindən biri və açılışda deməli qadınlara qarşı bütün növ ayrı-seçkiliyin aradan qaldırılması ilə bağlı olan bir konvensiyadır. Bunun qısa versiyasında SİDO deyilir. SİDO həm konvensiyanın adıdır, həm də eyni adlı komitənin adıdır. Ona görə əksər vaxt bunu istifadə edəndə SİDO komitəsi ya SİDO konvensiyası deyə aydınlıq gətiririk. SİDO konvensiyası 1979-cu ildə ərsəyə gəlib, amma bir beynəlxalq sənəd olaraq 1981-ci ildə artıq tanınıb və ara qeyri-formal dildə buna daha çox qadın hüquqlarının konstitusiyası, beynəlxalq konstitusiyası deyirlər. Ümumiyyətlə BMT-nin həmin bu konvensiyası 3 əsas prinsip üzərində qurulub. Bunun biri qeyri-diskriminasiyadır, yəni ayrı-seçkiliyə qarşı olan bir işdir. İkincisi əsaslı bir bərabərlik hüququdur. Üçüncüsü də dövlət öhdəlikləridir. Bugünkü günə deməli 189 dövlət BMT-nin həmin bu konvensiyasına qoşulubdur. Deməli SİDO konvensiyası necə işləyir? 30 maddəsi var bunun və 30 maddənin 16 maddəsi tematik maddələrdir. Digər qalan 14 maddəsi daha çox dövlətin öhdəlikləri ilə bağlıdır. Bu 16 maddənin icrası ilə bağlı dövlətin ciddi bir öhdəliyi var. Bu gün Azərbaycandan danışarıqsa 95-ci ildən etibarən Azərbaycan bu öhdəliyi götürüb və ora 6 dənə hesabat təqdim edib. Sonuncusu keçən ilin iyun ayında olmaq şərti ilə. Deməli, ümumiyyətlə sistem necə işləyir? Bu konvensiyanın öhdəli olan bir dövlət icmal günündən öncə, yəni müəyyən tarixlər bəlli olur, icmal günündən öncə əsaslı bir hesabat verməlidir. Dövlətin SİDO komitəsi qarşısında bir hesabatı icra ilə bağlı və orada faktiki olaraq bütün maddələr üzrə bircə-bircə, məsələn, deyək ki, təhsil maddəsidir, qeyri-diskriminasiya maddəsidir, məcburi köçkünlərlə bağlı maddədir. Bütün maddələr üzrə dövlətin elədiyi işlər barədə ətraflı məlumat verir. Həm rəqəmlərlə, həm də deyək ki, kəmiyyət və keyfiyyət göstəriciləri ilə bir növ isbat olunur, dəlillər gətirilir ki, hansı işlər görülüb və bu işlər çox müxtəlif səviyyədə ola bilər. Burada qanunvericilik dəyişikliyindən tutmuş, deyək ki, hansısa bir təlimə qədər sadalana bilər. Və bu işlər görüləndən sonra, təqdim olunandan sonra hesabat formasında SİDO komitəsi adətən hansısa bir aydınlaşdırıcı bir xüsusi sorğu göndərə də bilər, göndərməyə də bilər və beləliklə də bir icmal günü təyin olunur. Əvvəllər buna icmal deyirdilər. Məsələn, Azərbaycanın SİDO komitəsində icmalı bu cür səslənirdi. İngilis dilində buna review deyirdilər. Artıq son bir neçə ildə buna dialoq görüşü kimi istinad eləyirlər və burada da yaqın əsas məsələ məhz bu öhdəliklərin və eyni zamanda bunun qarşısında duran həm də tövsiyələrin bir razılaşdırılma əsasında olma prinsipini qabartmaq üçün yaqın ki, buna həm də dialoq deyirlər. Həmin o dialoq günü gəlir ki, Azərbaycanda bu keçən ilin iyun ayına, 22-ci ilin iyun ayına təsadüf elədi. Axırıncı bizim icmalımız və bu icmal tam bir günü əhatə eləyir. O bir gün ərzində SİDO komitəsinin 23 müstəqil beynəlxalq mütəxəssisi dövləti sorğuya çəkir. Yəni dövlət öz deyək ki, pozisiyasını təqdim edir, hansı işlər görülübdür, onun bir təqdimatını keçir, daha sonra sorğuları alır və o suallara elə yerindəcə cavab verir. Adətən dövləti təmsil edən bir neçə qurumdan ibarət bir delegasiya olur, bir heyət olur. Azərbaycanın halında bu, yəni indiyənə qədər Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin rəhbərliyi altında bir delegasiya təqdim edibdir və bu delegasiyada təmsil olunanlar demək olar ki, bütün əsas aparıcı nazirliklər və dövlət komitələrinin rəhbər səviyyəsində olan insanlar olubdur. Ya deyək ki, nazir müavini səviyyəsində, ya şöbə müdiri səviyyəsində. Burada əsas məqam həmin insanın bu məlumatların tamamən əldə olunması ilə bağlı çatımlı olmasıdır. Yəni, sorğu gələndə ona Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bəzən sadəcə dərhal cavab verə bilmədiyi üçün, məsələn, deyək ki, müvafiq suala Təhsil Nazirliyi nümayəndəsinin, Səhiyyə
Nazirliyi nümayəndəsinin cavab verməsi daha münasib görülür və bu bir qəşəng komanda işi kimi adətən formalaşdırılır. Həmin bu icmal günü bitəndən sonra deməli SİDO komitəsi Azərbaycana və əlbəttə ki, bütün digər dövlətlərdə də sistem, prosedur eyni gedir. Azərbaycana bir tövsiyə siyahısını göndərir ki, bu tövsiyə siyahısı təqribi icmal günündən 2-3 həftə sonra olur və bu rəsmi tövsiyələr paketi kimi dövlət üçün növbəti 4 il üçün tanınır. Həmin bu tövsiyələr siyahısı 4 il ərzində dövlət üçün bir kompas rolunu oynayır. Yəni, qadın hüquqları sahəsində və gender bərabərliyi sahəsində dövlət hansı öhdəlikləri öz üzərinə götürməlidir? Və bu yenə də çeşidli olur. Ümumiyyətlə, tövsiyələr də çox maraqlı bir sənəddir öz-özlüyündə. Çünki 4 il ərzində eləyə biləcək işlərin siyahısından əlavə bir də nələr edilibdir, harda biraz narahatçılıqlar var və necə o narahatçılıqları qarşılamaq mümkündür, belə bir strukturda qoyulub. Yaxşı əsaslı bir sənəddir, yaxşı bir naviqasiya sənədidir. Yəni, bu mövzuda çalışan insanlar üçün yaxşı bir, dediyim kimi, kompas rolunu oynayır. Və maraqlı məqam nədir? Azərbaycan 22-ci ildə, deməli, iyun ayından bu məruzəni eləyəndən sonra SİDO komitəsindən aldığı tövsiyələrin siyahısında bu günə qədər Azərbaycan ən böyük tövsiyələr paketini əldə elədi. Beləliklə, 22 sahə üzrə 85 tövsiyə alındı ki, bu da əvvəlki illərə baxmış xeyli çoxdur. Məsələn, müqayisə üçün götürsək, ondan bir dəfə öncəkini, ki, o da 2015-ci ilin fevralında baş vermişdi, həmin müddətdə 17 sahə üzrə 74 tövsiyə idi. 17 sahə üzrə 74 tövsiyə, bu tərəfdən də 22 sahə üzrə 85 tövsiyə. Gördüyünüz kimi xeyli artıqdır və tarixlərə diqqət yetirsəniz, 2015 və 2022 7 il arasında bir fərq oldu. Yəni, uzun bir müddətə təsadüf elədi. Bu da COVID-in dönəmi ilə bağlı idi ki, əslində Azərbaycan həmin icmalı 20-ci ildə keçirəsindən bu bir qədər COVID-ə görə yubandı. Və bu müddət ərzində istər COVID-ə görə olan fəsadlar, çünki bilirik ki, biz qadın hüquqları sahəsində ciddi bir geriləmə baş verdi məhz COVID-in olmağına görə. Yəni, pandemiyanın qadının həyatının bütün tərəflərinə demək olar ki, mənfi bir təsiri oldu və bu kişilərdə nisbətdə daha qabarıq oldu. Yəni, bütün insanlara təsir elədi, amma qadınların üzərinə daha çox düşdü. Görünür, tövsiyələrin artıq olması bir qədər də bununla bağlıdır. Bir də 20-ci ildə bizdə müharibə, 44 günlük müharibə oldu ki, onun da fəsadları üstünə gələndə ona görə biz ciddi bir geriləmə gördük. Tövsiyələrin üstünlüyü nədən ibarətdir? Tövsiyələr kifayət qədər detallıdır və kifayət qədər əsaslıdır. Yəni, sadəcə bunu etməlisən deyil, niyə etməlisən və təqribi gözləntinin konturları görsənir. Bu tövsiyələr Azərbaycan hökuməti üçün də növbəti, deməli, 4 il ərzində, daha dəqiq desək, 26-cı ilə qədər tamlıqla tamamlanmalıdır və növbəti raund üçün də biz buna sikl deyirik. 4 illik sikldan sonra hökumət növbəti bu gələcək olan 4 il üçün bir məruzə eləməlidir və hesabat verməlidir. Artıq bu 7-ci hesabat olacaq. Eyni zamanda demək istəyirəm ki, bu mexanizm kifayət qədər inklüziv mexanizmdir. Yəni, burada təkcə dövlətlə SİDO arasında olan bir ünsiyyət deyil. Eyni zamanda digər, deyək ki, qeyri-dövlət tərəflər də burada iştirak edə bilər. Qeyri-dövlət oyunçuları deyəndə biz həm qeyri-hökumət təşkilatları nəzərdə tuturuq, yəni vətəndaş cəmiyyətinin nümayəndələri, həm deyək ki, media qurumları ola bilər, ayrı-ayrı mütəxəssislər ola bilər, BMT-nin ayrı-ayrı strukturları ola bilər, beynəlxalq təşkilatlar ola bilər, akademik institutlar ola bilər, deyək ki, vəkillər bir araya toplanıb, deyək ki, bir neçə vəkil hətta bir hesabat verə bilər. Bu inklüzivlik nədən ibarətdir? Ümumiyyətlə, mexanizm nədir? Deməli, qeyri-hökumət təşkilatları misalında götürsək, qeyri-hökumət təşkilatı alternativ və yaxud da kölgə hesabatı təqdim edə bilər. Və alternativ kölgə hesabatının olub-olmaması daha çox bu təşkilatların nə dərəcədə mövzunu yaxşı bilməsindən asılıdır. Həm alternativ, həm kölgə hesabatı tam ola bilər, komprehensiv deyirlər buna, yəni bütöv bir hesabat ola bilər və yaxud da tematik hesabat ola bilər. Tematik adətən SİDO konvensiyasının bir neçə maddəsini əhatə edən hesabatlara deyirlər. Məsələn, bir təşkilatın profilinə uyğun erkən nigahlarla bağlı olan bir mövzudursa, o deyək ki, erkən
yekən nigahlara aid olan bir neçə müddaanı götürə bilər və onunla bağlı bir hesabat verə bilər. Amma komprehensiv, yəni əhatəli hesabat, o daha çox 16 sahənin hamısını, yəni maddələrdə əks olunan həm təhsil, həm səhiyyə və s. bu artıq əsaslı bir iş olduğundan buna əksər vaxtı nadir hallarda biz rast gəlinir. Azərbaycan misalında qürurla deyə bilərəm ki, istər 2015-ci ildə, istər 22-ci ildə təmsil elədiyim rasional inkişafında qadınlar cəmiyyəti yeganə təşkilat olduğu ki, vətəndaş cəmiyyətindən məhz belə bir əhatəli hesabatla qarşıya gəldi və bu hesabatı təqdim elədi öncədən. Xüsusi olaraq bu niyə imkan yaradılır? Çünki gördüyünüz kimi 189 ölkənin vəziyyətini əlbəttə ki, çox incəliyib bilə bilməzlər bütün bu SİDO komitənin üzvləri. Həddindən artıq çoxdur. Deyək ki, bu bir sessiyada bunlar 10-a qədər ölkəni icmal eləyirlər və bunun bütün detallarını bilmək bir qədər mümkünsüzdür. Üstəlik də hər ölkədən bir yox, bir neçə hesabat gələrsə, qeyri-dövlət oyunçularından deyək ki, bunun detalları ilə tanış olmaq qısa bir müddətdə, yəni fiziki cəhətdən çətin olduğundan bu əlavə imkanlar, balaca konsentratları vermək imkanları xüsusi olaraq bunun üçün yaradılıbdır. Və üstünlük nədən ibarətdir? Adətən əgər kölgə hesabatı çox ətraflı və yaxşı dolğun hazırlanıbsa, peşəkarcasına hazırlanıbsa, məsələ vətəndaş cəmiyyətinin verdiyi o hesabatda əks olunan tövsiyələrin özü də artıq hazır bir material kimi SİDO komitəsi üçün bu istinad ola bilər. Yəni bəzən heç dərinə getmədən, əgər biz onları inandıra bilirik vətəndaş cəmiyyəti olaraq ki, buna ehtiyac var və burada vəziyyət ciddidir, kritikdir. Onlar məsələ əgər peşəkarlığa inandığı təşkilat varsa, onların tövsiyələrini bilavasitə o rəsmi tövsiyələr paketinə daxil edə bilərlər ki, mən dediyim kimi 2015-ci ildə də 2022-ci ildə də biz eyni sikldan keçmişik və yəni bir çox tövsiyələrimizi demək olar ki, təqdim eləyə bilmişik və inandıra bilmişik. Üstünlük nədən ibarətdir? Bu məsələ çox iştirakçılıq tələb edən bir məsələdir. Yəni bu 4 ildən bir icmal olmağına baxmayaraq, bütün 4 il ərzində bir növ təmasda olmalısan. Birinci, məsələ təkcə mahiyyəti, bu konvensiyanın mahiyyətini bilib və onun monitorinq eləyib hesabat vermək deyil, həm də icrasına müəyyən qədər dəstək verməkdir. Həm də o 4 il ərzində müəyyən vəkillik işlərini görməkdir, danışıqlar aparmaqdır. Bu, deyək ki, vətəndaş cəmiyyəti təşkilatı səviyyəsində. Dövlət səviyyəsində əlbəttə ki, görülən, planlaşdırılan işlər ümumiyyətlə milli fəaliyyət planları çərçivəsində olunmalıdır. Bizim artıq bir neçə milli fəaliyyət planımız var. Məsələn, bizim selektiv abortlarla var, deyək ki, məişət zorakılığının aradan qaldırılması ilə var və daha 2 milli fəaliyyət planımızda hal-hazırda müzakirədədir. Biri gender bərabərliyi, biri də qadın sülh və təhlükəsizlik mövzusunda olan milli fəaliyyət planlar artıq kifayət qədər uzun müddətdir ki, müzakirə olunur, deyək ki, düzəlişlər edilir. Bax, əslində bütün bu milli fəaliyyət planlarının mütləq bağlılığı, hətta struktur cəhətdən də SİDO-ya yaxın bir formatda olmalıdır. Çünki o əlaqə olduqda bu dövlət üçün də çox faydalıdır. 4 ildən sonra SİDO komitəsinə məruzə edəndə və hesabat verəndə dövlət çox aydınlıqla bu əlaqəli strukturlaşmış şəkildə bunu göstərə bilər. İkinci də həqiqətən həm milli səviyyədə, yəni biz beynəlxalq bir sənədin müddalarını Azərbaycanda icra ilə bağlı necə hər anda eləyə bilərik? Bu biraz çətin ola bilər. Bunun ən rahat yolu milli fəaliyyət planının formatını elə qurmaqdır ki, həmin o SİDO konvensiyasının müddaları avtomatik olaraq icra olunsun. Bu qeyri-hökumət təşkilatları üçün də çox faydalıdır. Çünki onlar da o əlaqəni sıx görərək monitorinq aparanda ikili həm milli fəaliyyət planının monitorinqini görə bilirlər, həm SİDO-nun icrasını görə bilirlər. Və bəzi mövzular, bax, əksər vaxt məndən soruşurlar ki, bu təsiri nə dərəcədədir? Yəni bu mexanizm, biz hesabat verdik, ola tövsiyə verdilər. Biz hesabat verdik, ola tövsiyə verdilər. Bax, gəlin mən sizə ən birinci bizim hesabatımıza istinad edeyim. Azərbaycan hökumətinin 95-ci ildə üzv olandan sonra ilk hesabatına. Orada 20-yə heç çatmırdı tövsiyələrin sayı komitə tərəfindən Azərbaycan hökumətinə. Bu nədən qaynaqlanırdı? Bu ondan qaynaqlanırdımı ki, problem yox idi. Yəni o vaxtı 20 idi, bugün 85-dir, vəziyyət bu qədər pisləşibdi. Qismən bəli. Amma qismən də SİDO sənədi özü detallaşır.
getdikcə detallaşır. Əvvəllər əgər sahələr üzrə deyilirdisə məsələlər, yəni ən ilk hesabatlara və tövsiyələrə siz baxsanız, görərsiniz ki, təkcə struktur formada tövsiyələr idi. Bu gün artıq çox detallı verilir. Məsələn, Təhsil Nazirliyinə xüsusi bir tövsiyələr verilir ki, mütləq məktəb dərsliklərinə baxış keçirilsin və gendera həssas mətn, dil və illüstrasiyalar olsun. Bu yeri gəlmişkən 2015-ci ildə də olubdu, 22-ci ildə də eyni tövsiyəni veriblər. Bəzi tövsiyələrin ümumiyyətlə xarakteri dəyişmir. Yəni, bəzi tövsiyələr ildən ilə gedir. Bəzi sahələr var ki, bunu heç bir dövlət hələ tamlıqla icra eləməyib. Məsələn, məişət zorakılığı və yaxud da ailədən qaynaqlanan və ya ümumiyyətlə qadınlara qarşı zorakılıq məsələni bütöv götürsək, heç bir dövlət hələ buna tamlıqla nail olmayıb. Buna görə demək olar ki, biz bütün 6 hesabatda və ondan qarşılanan deməli tövsiyələrdə bu tövsiyəni hər zaman görmüşük ki, məişət zorakılığına qarşı bütövlükdə də qadınlara qarşı zorakılıq dəf olunmalıdır. Daha bir xüsusi maraq kəsb eləyən sahə institusionalaşmadır. Yəni biz bilirik ki, 2000-ci ildə SİDO komitəsinin tövsiyəsinə görə Azərbaycanın bütün demək olar ki, dövlət müəssisələrində, istər nazirlik olsun, istər komitə olsun, istərsə də daha deyək ki, aşağı səviyyəli dövlət komitələrində və müəssisələrində gendera məsul şəxslər deyən bir nomenklatur təyin olunubdur. Amma 2000-ci ildə təyin olunan gendera məsul şəxslər bu gün də tamlıqla hələ mövzuya hakim deyillər. Nədən? Çünki birinci, bu əlavə bir işdir. İkinci, bunların üçün yetərincə məlumat zamanında verilməyibdir. Təlimatlar yoxdur. Hətta qanunvericilikdə bir boşluq var ki, tamlıqla o gendera məsul şəxslərin, deyək ki, iş təsvirini, funksiyalarını, öhdəliklərini və hüquqlarını təsvir edən bir normativ akt yoxdur. Bax, beləliklə də biz istər-istəməz geriləmiş bir vəziyyətdə oluruq. Çünki eyni tövsiyə 2000-ci ildən etibarən bu günə qədər gəlir. Halbuki onu yaradanda bir neçə məqamı dərhal qoyulsaydı, bünövrəsi qoyulsaydı, biz 22-ci ildə eyni məsələyə təzədən diqqət çəkməzdik və təzədən o tövsiyə kimi rəsmi olaraq dövlətin qarşısında bir öhdəlik kimi qoyulmazdı. Ona görə 85 tövsiyə çoxdur, olduqca çoxdur, amma bunların bəziləri 10 illiklər tələb edən məsələlərdir. Məsələn, qadınlara qarşı zorakılığın tamamilə ləğv edilməsi. Dediyim kimi, heç bir dövlət hələ buna nail olmayıb. Amma bəzi praktiki məsələlər var ki, bunları eləməklə biz istər-istəməz məsələləri xeyli yüngülləşdirə bilərik. Məsələn, İstanbul Konvensiyasının qoşulması. Məsələn, İstanbul Konvensiyasına qoşulduq, qoşulmadıq. Bəzi data yığımı ilə bağlı statistik məsələlərin toplanması, deyək ki, sığınacaqların olması, qaynar xəttlərin, işlək qaynar xəttlərin olması, yəni qaynar xətt sanki var, amma 24/7 işləmir. Yəni qaynar xətt əgər saat 6-ya can işləyirsə, biz bilirik ki, ailədə söz-söhbət olanda axşam saatlarında olur. O zaman qurban və yaxud potensial qurban hara zəng vurmalıdır? Yəni bu kimi məsələlər istər-istəməz lazımsız bir diqqəti çəkir və hesab eləyirəm ki, əgər doğru bir yanaşma olsa və bir strateji yanaşma olsa, fəaliyyət planı doğru qoyulsa bununla bağlı qısa müddətdə biz 85 tövsiyəni yaralaya bilərik, tam yarıya gətirə bilərik.